Bax bu ağac kaktusdur. 10 manatdır. Özü görürsünüz nə boydadır. Sonra rozmarin. Bu da 10 manatdır. Lavanta. 1 metrdən çox boy var. 10 manatdır. Sansevieria. Bu qara yaşıldır. İndi tozlu, qara yaşıldır. Bu da 10 manatdır. Mələk qanadı palda yarpaqlıdır özdə. Bu da belə 10 manatdır. Kratonlar. Bu 10 manatdır. Bu 20 manatdır. O biri qırmızı yarpaq uğulanamadı. Onu hələ satmıram çünki vəziyyəti elə də yaxşıdır. Begonia. 15 manatdır bu. Doğa çiçəyi 10 manatdır. O şəkili mənə atdığınız Sansevieria 15 manatdır. Özü son qiymətidir. Sonra Trasenadır. Bunu satmıram hələ çünki bu balaca. Amma bu 55 manatdır bax bu Trasena. Hə, sonra Klivya 20 manatdır. Sonra pul gülü 5 manatdır. Bu gül. Bunu hələ satmıram yeni yarpaqlı. Amma bu gül 10 manatdır. Görün özdə nə gözəl gül. Baxın, yarpağı palda rəngdədir. Belə yaşıl bəzəyi də var. İndi çöldə toz olub deyinə. Çəkməmişəm. Nə belə yarpaqları yumamışam. Amma bax bu saat hal-hazırda da inkişafdadır. 10 manatdır. Özü satın alma dipçəkdə heç dipçəyin də hələ heç dəyişmir istəyirsiniz. Sonra ətirşək gülü 5 manatdır. Bu gül 7 manatdır bu. Amma burada var 10 manata böyükdür. Bax, böyükdür bu. 10 manatdır. 1 metrə qədər boyu var. Sonra bu güllər biri 2 manatdır. Əvəl kövənci gülü. Alov gülü 10 manatdır. Bu da hələ balacadır. Sonra bu gül. Bu da elə 10 manatdır. Bunlar da yenə qırmızı çiçəkdir. Biri 2 manatdır. Bu da Yapon şəmsiyyəsi. İndi böyüyürlər, inkişaf gedir. Biri 1 manat hələ heç. Böyüyəndə qiymət də qalxacaq. Bu 15 manatdır. Bu dua çiçəyi 10 manatdır. Bu da qanı xoşbəxtliyin ağac kimi olanıdır. 10 manatdır. Sonra bu agava bitkisi belə 20 manatdır. Qızıl gül bunlar heç səhrayıdır, caraq eləmişəm. İran xurması, qoy çəkim, nə bilim istəyəcəksiniz. İran xurması 35 manatdır, özü də böyükdür. 2 dənədir bir qabda. Bax, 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 görürsünüz, böyükdür. 35 manat. Sonra 100 manata qara fikus. 2 metrə yaxın boyu var. Qara fikus. Qabını dəyişmişəm də biraz yarpaqları sallaq durur. Özü qabı satın alma qabı da ha. 40 litrlikdir. Ha, elə o qabın özü 20 manat, 20-25 manat. Sonra canım sağ desin, belə rəhli ramaşka 10 manatdır. Bu gül roz virəkdə, o əvən kövənci gül belə 5 manatdır. Yəni bu biraz fərqlidir. Sonra bu gül 10 manatdır. 35 manatdır bu bəzəkli fikus. Sonra gardeniya baxın, başı da tumurcuqludur. 35 manatdır. Sonra begonvillər qırmızı evin başına çıxır 200 manatdır. Bu sarıdır, bunu budamışam. 50 manatdır. Bu da yenə 3 metrə boy var, bu da özü də yenə yarpaq açır. Bunlar da 100 manatdır. Begonvildir. İlin 10 ayı çiçəkli olur. Hələ içəri bağlı yerdə olanda ilin 12 ayı çiçəkli olur. Yəni soyuğa görə tökür yarpağını. Sonra belə qızıl gülüm var 15 manata. Sonra belə güllərim var 5 manata. Sarkan sarduniya deyirlər adını. Deyəsən tumurcuq qoyurlar. Sonra belə gülüm var. Belə qafsız satıram. 3 manata bəzəklidir qırağı yarpaqlı. Bundan satdım lap belə yekəsini 4 manata. Bunlar 3 manata. Sonra lavantalar yenə biri 10 manata. Bu güldən biri 2 manata. Sonra bu hələ begoniyadır, yaxşı düzəlməyib. Bu da yenə o 2 manatlıq güllərdəndir. Sonra belə gülüm var. Sevgi çiçəyi deyirlər, biri 2 manatdır. Bu ramaşkanı da satmıram çünki pis günü qalır. Hə, sonra bu ramaşka, bu da 10 manatdır. Ramaşka 10 manatdır. Bu da biri 2 manatdır. Sonra belə bir gülüm var, bu saat hal-hazırda. Buna sarmaşıq bənövşə deyirlər. Görürsünüz nə gözəl çiçək açıb. Hə, bunlar çiçək devrindədir. Belə iri koması 5 manatdır. Sonra belə kaktuslarım var. Ha, bu da biri 3 manatdır. Amma o 3 manatdır. Ha, bu 5 manatdır. Bu biraz ondan böyükdür. Amma bunlar 3 manatdır. Pul güllərim var. Sonra belə kaktusum var. Bu da 5 manatdır. Amma bu 10 manatdır. Bunlar qeyri-adi kaktus. Özü gec böyüyür. Neçə illərdir məndədir. Amma belə qəşəng sarı-sarı açır. Hə, bu qədər. Belə pul güllərim var. 2 manata. Beləsi var 1 manata. Bu qədər. Kalanxoyələrim var. Biri 5 manata. Özü hal-hazırda tumucuqdur. Qoyun onu da göstərim. Burada yenə o dediyim 1 manatlıq güldən. Bax, kalanxoylar. Bu ağdır deyəsən. Bu amma qırmızıdır. Belə o sarmaşıq gülümdən də var. Dibindən də bənövşə çıxıb. Bunu verərəm 3 manata. Sonra amarellesim var. Biri 10 manata. Belə gülüm var. Biri 2 manat. Balacaları. Böyükləri böyük qiymətədir. Yəni bu o dediyim güldən 1 manatadır. Bu da yenə biri 5 manatdır. Bunlar qəşəng güldür. Qeyri-adi çiçəyi var. Hə, bu qədər. Amma orada yuxarıda var mənim pul gülüm. O 10 manatdır. Böyükdür. Qəşəngdir, böyükdür. Bu da begoniyadır. Təzə-təzə yarpaqlar qoyur. Onu da 10 manatdan aşağı vermərəm.